Bu Azərbaycanlı ahıl. Sonra çıxdım, bax, qorxma burdan. Bu isə erməni qocadı. Baxın, fərqimiz budur. Əlavə şərhə ehtiyac yoxdur. Əskəri səngərdən qaçan ölkənin yaşlısı da arxa cəbhədə möhkəm dayana bilmir. Azərbaycan əskəri isə gözünü qırpmadan irəliləyir. Çünki arxa cəbhədə ona hər kəs dəstəkdir. Mən bugünlərdə Füzulidən qayıtmışam. Haradasa bir iki gün bundan qabaq. O Azərbaycan əskərində gördüyüm möhtəşəmliyi, o coşkunu, o qeyri-adi gücü mən dünyanın heç bir əskərində görməmişəm. Mən əskərlərimizin yanındayım. Allah onlara qüvvət versin. İnşallah Allahın köməyi ilə qalibiyyət alacağıq. Yadıma 3 il əvvəl sosial şəbəkələrdə yayılan Ermənistan ordusunun müddətli hərbi qulluqçusunun Gürcüstanda tanış olduğu və dostu kimi qələmə verdiyi Azərbaycan əskərinə ünvanladığı məktub düşdü. Məktub bu cümlələrlə başlayırdı. Məni orduya çağırdılar və 2 il mən də nifrət oyadan yerdə olacağam. Təzada baxın, erməni gəncinin nifrət oyadan yer adlandırdığı, Azərbaycan hərbçisinin müqəddəs saydığı torpaq ahıllarımızın ana vətənidir. Başqa bir müqayisə. Ermənistanda əskər anaları cəmiyyəti var. Onlar mütəmadi aksiyalar keçirərək oğullarını ölümə göndərmək istəmədiklərini bildirirlər. Bizim analarsa toy bayramla övladlarını hərbi xidmətə yola salır və deyirlər. Vətən borcu namus borcudur. Bu borcu ödəmək uğrunda şəhid olmaqdan qətiyyən qorxma. Erməni əskəri papağını, bayrağını döyüş meydanında atıb qaçır. Azərbaycanın gülləbaran edilən mülki şəxsi o davov içərisindən yalnız 3 rəngli bayrağı qucaqlayıb çıxır. Əskəri isə bu bayrağı dədə-baba torpağında dalğalandırır. Hikmət baba kimi qocalarımız da var. Təqaüdü ilə əskərinə dəstək olur. Bizim məcburi köçkünlərimiz deyirlər ki, orada, o yerlərdə cavanlığımız girov qalıb. Burada qocalığımız nigarandır. Allahdan ömür yox. El obalarını görmək üçün möhlət istəyirlər. Qələbəmizi isə ayaq üstə, dayanmadan, bax, beləcə alqışlayırlar. Silən, silən, silən dolar. Çinarə Vaqif, Arif Məmmədov, Teli Səhər.